kəndinin yaxınlığında qəti qadağan olunub. Sərin qursan zamlaması əsasən qəti qadağan olunub həmin ərazilərdə, hər hansı bir təsərrüfat fəaliyyəti görmək, hər hansı bir işlər görməsi qəti qadağandır. Nəyə görə bu hərbisi komandiri orada minlərlə ağacın kəsilməsi üçün şərait yaradır? Mən buna görə də sənət xidmətinin rəhbərlərinə yenə dəfələrlə müraciət etmişəm, yenə ona çalışırlar ki, məni susdursunlar, sakitləşdirsinə və bu iş aşkara çıxarılmasa. Qalmaqallı açıqlamaları ilə gündəmə gələn Dövlət Sərhəd Xidmətinin zabiti Fərid Əzizli mətbuat konfransı keçirib. Fərid Əzizli bu dəfə daha çox sərhəd ərazilərinə yaxın yerlərdə ağacların kəsilməsi barədə danışıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Öz çıxışlarını dəfələrlə bildirir ki, meşələrimizin kəsilməsinə, ağaclarımız məhv olunmasın və ağaclarımızın kəsilməsinə qarşı öz icazını dəfələrlə bildirmişdir. Canan Prezident dəfələrlə iclaslarda da bildirilmişdir və mən onun dəfələrlə çıxışlarında şahid olmuşam ki, hətta bir çıxışına da şahid olmuşdur ki, Ziyan Məmmədova keçmiş sabiq nazir Ziyan Məmmədova öz iradını bildirir ki, 4 zolaqlı yol çəkiləndə bildirir ki, ağaclar kəsilədir. Onlar bildirir ki, 4 zolaqlı yola ehtiyac yoxdur, ağaclar kəsilməsin, yol 2 zolaqlı olsun. Bu o demək ki, ya ölkə başsınız bu qədər ağızların kəsilməsinə qarşı etirazı bildirir və o qoymur ki, bu ölkədə ağızlar kəsilsin qanunsuz yollar. Nəyə görə dövlət sərhəd xəttinin yaxınlığında qəti qadağan olunub, sərhəd qursanın zamlaması əsasən qəti qadağan olunub həmin ərazilərdə, hər hansı bir təsərrüfat fəaliyyəti görmək, hər hansı bir işlər görməsi qəti qadağandır. Nəyə görə bu hərbisi komandiri orada minlərlə ağızın kəsilməsi üçün şərait yaradır? Mən buna görə də sənət xidmətinin rəhbərlərinə yenə dəfələrlə müraciət etmişəm, yenə ona çalışırlar ki, məni susdursunlar, sakitləşdirsinə və bu iş aşkara çıxarılmasa. Dəfələrlə müraciət etmişəm ki, mən bu barədə prokurorluğa da müraciət edeyim, mənə icazə vermirlər, qadağalar qoyulmaqla prokurorluğa müraciət etməyim. Buna görə də mən Zaqatalada xidmət yerimi dəyişərək, Şəmkirə yerləşən hər bir səhərdə xidmət yerimi təyin edirlər və qarşısına bir pil aşağı salınırım. Öz məqsədiniz nədir? Sizin bax öz məqsədiniz nədir? Nə istəyirsən? Nəyə görə sizə bu da əziyyət verirlər? Niyə? Mən sadəcə burada istəyirəm ki, Cənab Prezidentdən xahişim budur ki, bu müraciətlərin barəsində və mən yenə də sabah dövlət Cənab Prezidentə bu video materialları təqdim etmək diskimi təqdim edirəm ölkə başçısına. Və onlardan xahiş edirəm ki, ölkə başçısına çatdırılsın bu disk. Ölkə başçısı artıq konkret göstəriş görsün ki, aidiyyatlı qurumlara dövlət sərhəd xidmətinə araşdırma aparılsın. Və mən də həmin qurumlara öz əlimdə olan məlumatları, sübutları, faktları təqdim edərək onlara araşdırma aparmasına köməkli göstərirəm. Mənim istəyim budur və bu dövlət sərhəd xidmətində aparılan bu qanunsuzluğa son qoyulması üçün yəni bundan bağlı mübarizə aparmaq. Mən başa düşürəm ki, bir dəqiqə sorarlar, bir hafizəm ola bilsin, başqa dəqiqə görsün, sağlığa bağlısın. Görsün, mövqeyini bildirir, mövqeyləri bildirir. Bizim bir mövqeyimiz var. İndiyənəcən, gizlərə gizlərə, yaltaqlıq eləyə, məmur qabağında baş əymişik. Vətəndaş, İctimai nəzarəti həyata keçirdiyi üçün onlara lal, kar, kör zabit lazımdır. Bu aktivliyi edib, orada meşədə qırılan ağaçları embabuda gəlməsini təmin edən yüksək çinli məmurları ifşa edib, onların biznesə mani olub, onlar da dövlətin maraqlarını qoz ağaçlarına satıblar. Ona görə də mən sənə təşəkkür edirəm. İnanıram ki, sizin müraciət, aidiyyəti qurumlara, vicdanlı insanlara, pulu Allahdan üstün tutmayanlara bir mesaj olacaq və ya mükafatını ya da cəzanı alacaqsın. Allah özü bilən məsləhətdir. Bizim işimiz bundan ibarətdir ki, hər şey olduğu kimi ictimaiyyətə çatdıraq. Başa düşürəm. Çox belə istifadə edən qüvvələr də var. Əgər o istifadə edən qüvvələr bu cür uşaqların haqqını pozub, bunları səbirdən, təmkindən, həbsələdən çıxardıb, 200 min dollar Azərbaycan dövləti uşağın təhsil üçün pul xərcləyir. Bir leytinantın əlçəyə gəlməsi üçün dövlət 200 min dollar vəsait xərcləyir. Onun 4 il müddətində yetişdirilməsində, ona təlimin keçirilməsində, onun geyindirilməsində, onun yetişdirilməsində.